Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərim. Biz Masazır qəsəbəsində hal-hazırdaq. Prospekt yolun üzərində belə bir mülk təqdim edirəm sizlərə. Gördüyünüz kimi 3 mərtəbədir. Yerdən kürsülüdür. Həyətidir qabaq hissədən, bir qədər də həyəti arxada var. Sənədlə 2 sot yarımdadır, amma faktiki 3 sotdur. Gördüyünüz kimi əl qapı ayrıdır, cəliz ayrıdır. Yəni bunu qabaq hissəsini götürsək qura tam obyektə yararlıdır. Yəni burada aptek eləmək olar, digər yaşayış obyektlərinə çevirmək olar. Yəni tam hazır, möhkəm tikilmiş belə bir mülkdür. Tikiliş haqqında məlumat verim. Bina tipli tikilib. Aşağı birinci mərtəbə 9 kolondadır. İkinci mərtəbə 6 kolondadır. Yuxarı mərtəbə 4 kolondadır, beton kolondadır. Bunu deməyimdə məqsəd tikinti anlaşğı olanlar da bu sözlərin açmasını biləcəklər. Yəni çox möhkəm tikilib kubiklen işlənilib. Yəni burada hər bir tikintiyə aid olan normativlər riayət olunub. Qaz, su, işıq var, kanalizasiya var və kubçalıdır, ən əsası sənətdidir. Belə bir mürkütdür. Yəni aşağısını tam şəkildə obyektə çevirmək mümkündür. Gördüyünüz kimi yuxarısında balkonları da var. İçin təmiri əladır. Aşağısında da gözəl zirzəmsi var. Yəni zirzəmə gözəl o mənada deyirəm ki Yəni çox hündür düz zirzəm. Siz sabah bu obyekt olsa, zirzəmədən tam şəkildə istifadə eləmək olar. Mərkəzi yoldur ba, bu hissə, mərkəzi yoldur, prospekt yoldur, məqsəzərün mərkəzidir. Tam kupçalı belə bir mürküdür. Keçirəm evin içində olan şəraiti göstərəcəm sizlərə. Evin ümumi otaq sayı yuxarıda 5-dir, aşağıda böyük bir ərazisi var. Və kürsüdən qaldırıq yuxarı da belə bir ümumi həyəti var. Yəni bu hissə götürülsə, parkovka yerdə olur. Bu hissədə də obyektə yararlı bir şərait qurmaq olan və keçirmə evinə uyğun şəraitləri göstərib. Daxil olmuşuq, birinci mərtəbədəyik hal-hazırda. Obyektimiz, bu mülkümüz tikilib çöldən ölçündüyüm 9.5-in 11 metrəyə tikilib, çox möhkəm tikinmiş bir obyektdir, yəni mülkdür. Yəni bu burada gördüyünüz kimi bina evi kimi. Qapı qoyulub, dəmir qapı da əlavə. Fundamandan belə yuxarıda evdir. 5 otaq yuxarıda ev var. Çöldən 3 mərtəbədir, amma aşağısında zirvə mislə var. Yəni hündür zirvəmidir. Belə bir ümumi 46-47 kvadrat təxmin olan belə bir ümumi ərazisi var birinci mərtəbədə. Yəni bu hissəni sökmək də mümkündür, çünki bür başa həmsə betondur. Şüşəli bir pəncərə yığıb, arxadan da şüşəli bir pəncərə yığıb böyük bir obyektə çevirmək mümkündür. Sənətimiz bir daha təkrər üçün deyim ki, qutsadır. Kombisi var, tam işləkdir. Və bu da arxada olan həyətidir. Onu da indi bir azdan göstərəcəm sizlərə. Çox gözəl qiymətə təklif olunur. Qiymət video görüntünün məlumat yerindədir. Qiymətlə bağlı endirim olunacaq və təcili satılır. Qiymət aşağı qiymətə təklif olunur. Bazardan aşağı qiymətədir. Masazərdə bilən bilir ki, yolum qurduqda AB yeri torpağın qiyməti nəcisdir. Qiymətlər 60 minindən başlayır və bu da arxasıdır. Belə bir həyəti var arxasında. Baxınsız sənətdədir. Sənətlə 2 sot yarımdır. Amma praktiki yerin özü 3 sotdur. Bax bu da arxada da iki ədəd balkonu var. Çox gözəl düşünülmüş bir layihədir və bu hissədə bizdə zirzəmi var. Bax ba, burada obyekt olsa, bax bura obyekt olsa, burada zirzəmilən tam şəkildə istifadə eləmək olar. Buranın işığıdır, kombisi hamısı var. Bax burada piləkənlər düşür aşağı. Gələcəkdə buranı əl gəzdirib tam şəkildə anbar kimi də istifadə eləmək olar. Gördüyünüz kimi beton kolonlardır evin hər bir mərtəbəsinin arası monolit betondur. Bir dənə damın altını çıxmaq şərti ilə. Və bu dediklərim hamısı tikintidən anlayış olanlar dərhal biləcəklər söhbət nədən gedir. Yəni tikilməyə söz ola bilməz. Ev sahibi bu diqqət yetir bu şeylərə, yəni çox mükəmməl şəkildə tikilib və ən əsası kubiklə inşalanıb. Və bu hissədən zilzəmdən qalxıram. Sona qədər izləməyə də həsr edərdim. Yuxarısı çox maraqlıdır. Döşəmə gördüyünüz kimi granitdir. Əvvəldə dediyim kimi tam obyektə yararlı bir hissəsi var. Lazım olsa bu obyektə алып tədris mərkəzi kimi də istifadə eləmək olar. Hal-hazırda bu obyekt satışdadır. İcariyə, ареndaya verilmir. Qalxırıq yuxarı mərtəbəyə. Plekandır, fıstıq ağazıdır, altı betondur. Yəni görnəsi işdə çoxmuşam məlumdur. Sadəcə gəlib görmək bəs edir. Dəhlizin gözəlliyinə baxın. İkinci mərtəbədə qapılar dəhliz açılır. Əvvəldə qeyd elədim ki, kombisi var evin. Telefonu var, interneti var, hər bir şeyi var. Sonuncu mərtəbə qalxan piletçəndir. Qoşa qapıdır, arxasında qonaq otağımız var. Və belə bir qonaq otağıdır. Allah alana da satana xeyir versin. Çox mükəmməldir və yerdə yerləşir və mükəmməl də tikilidir. Böyük qonaq otağıdır. Döşəmə taxtadır, çapınə vurulmuş taxtalardır. Üstü loqalıdır. Va interneti falan hamısı burdadır. Evdə bu hissədə belə bir otaqdır. Hal-hazırda evin 24 saat mühafizə kamerası, nəzarət kamerası bu hissədə yazılır. Burda balkondur. Va mərkəzi prospektdə olub. Yəni sıfır məhs obyektə yaraqlı bir mülkdür. Birinci mərtəbədə qonaq otağına baxdıq, belə bir otağa baxdıq. Yəni yataq otağı dəstində. Burda bizdə hamam otağıdır. Gördüyünüz kimi tam təmir, mükəmməl təmirdəndir. Yəni təmirinə söz ola bilməz. Və ən əsası odur ki, bu mülkümüz tam kupçalıdır. Və bu da evimizin mətbəx hissəsidir. Bu mətbəx mebeli qalacaq. Bu avadanlıqlar çıxacaq. Yəni paltar yand da qabyan çıxacaq. Mətbəxinin özünə ayrıca arxa həyətə baxan eyvanı var, balkonu var. Yəni evə dərhal alıb köçmək də mümkündür. Altını obyekt, üstünü ev. Çox gözəl layihədir. Tərcili qiymətlə də satılır. Yəni bugünkü gün bazardan qat-qat aşağı qiymət təklif olunur. Bilən bilir ki, məhz hazırda bu istiqamətdə torpaqlar çox bahadır və tikilinin özü də pul aparan tikilidir. Bu da sonuncu mərtəbədir. Gördüyünüz kimi burada da otaqlar hamısı dəhlizə açılır. Burada da döşəmə taxta puldur. Sonuncu mərtəbədir. Ev sahibinin dediyinə görə başda da evin baş hissəsində beton kəməri var. Qıraqlar 4 dənə kolonlandır burada da. Sonuncu mərtəbə 4 kolonlandır. Sonuncu mərtəbədə belə bir yataq otağıdır. Buranın da öz eyvanı var, balkona çıxışı var. Kontener xətləri atılıb. Burada belə bir qaydırub üçün nəzərə tutmuş belə bir yerdir. Dəhlizləri, dəhlizi bir hər mərtəbəsində çox genişdir. Burada da bizdə hamam otağıdır, tam təmir. Gördüyünüz kimi vanna səvi var və iki ədəd otağımız qaldı. Onu da göstərir. Evin ümumi yaşayışlı 5 ədəd otağı var və aşağıda da obyektə yararlı ərası var. Evimiz tikilib çöldən çölə 9.5-in 11-ə tam kubçalıdır. Obyektə yararlı bir mürkütdür. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Qiymət video görüntünün məlumat yerindədir. Qiymətlə bağlı yerində baxandan sonra bir qədər də endirim olacaq ev sahibi tərəfindən. Son razılaşdığı üçün təşəkkür edirəm. Instagram, YouTube kanalımıza abunə olmağınızı.